Əslində hazırki fikri bugünkü idarəçiliyin məntiqə baxımından qiymətləndirsək, ziddiyyətli görünür. Ə, mövcud sistemin, üsul idarənin elə başlıca mövcudluq şərti nəyə bağlıdır? Ə, siyasi yüklü təqiblərə, qanunsuzluğa, cəzafızlıq mühitinə. Heç bir təqsiri, ictimai təhlükəli əməli, hərəkəti olmayan insanlar bu gün cazay evlərində e, məhkəmə altında, dörd e, divar arasında saxlanılırlar. Amma çox təəssüf ki, korrupsiya, rüşvət əjerdabında çabalayan məmurlarımız ən müxtəlif e, cinayətləri etmiş e, nazirlər, cinovniklər Səmmən zaman, zaman bunların hər biri məsuliyyətdən kənarda qalıblar. Misallar çəkə bilərlər ki, sayı hesab olmuyan misallardır. Ta ə, ləv olunmuş MT-ndən tutmuş, bu günə qədər elədir, Vasif Talbovun sonuncu təcrübəsinə qədər. Bu da ondan qaynaqlanır ki, bu ölkədə ə, hüquq, norma və qanunun fövqündə dayanan bir siyasi iradə mövcuddur. İctimai, siyasi, hüquqi vəsər münasibətlər sistemini ə, hüquqvar qanunundan daha çox şəxsi siyasi iradələr bu gün tənzimləyir. Ona görə də e, bu baxımdan elə hökumətin və dövlətin əsasları sarsılmır. Əksinə möhkəmləndirir bu qanunsuzluq, hüquqsüzlüyü deyə düşünürəm. Açığı <coughs> VIP sədr Əli Əliyevin e, ötən il bu vaxt məhkəməsə gedən zaman mən düşünürdüm ki, e, saхта da olsa digər cəza növlərinə hökumət müraciət edir, amma azadlıqdan məhrəbətə barədə düşünmürdüm. Yəni e, hesab etmirdim ki, hökumət dairələri bu həddə e, demək e, sərt qərar verib, e, bütün hədləri keçib, ələ alıb -əl ifadə azadlıq kontekstində məhkəməliyəcək. Mən bir söz deyim, əvvəlki dövrlərdə illərdə ə, hakimiyyət ə, xüsusilə də politik ağırlıqla maliç olan cinayət inzibati təqibləri həyata keçirərkən, biraz bu bəzəməyə, ə, biraz ə, belə deyək də şişirtməyə, bir don geyindirməyə meyllilik idi. Amma Əli Əliyevdə bu da olmadı. Açıq-açaq qanunu onun normalarını bir kenara qoyub, sırf verilmiş təlimat əsasında söz qalsın bir tərəfə, fikir qalsın bir tərəfə. Adamın ehtimalına görə cəmiyyətin təcrid elədirlər. Ona görə də mən həmin dövrdə ə, əslində gözləntim aclıqdan məhrum etmə deyildi, amma təcrübə nəyitə istiqrətlədi. Təcrübə göstərdi ki, yanılmışıq. Əksinə təkrarlandı. Özə də 4 dəfə bir illər ərzində Əli Məlimin məhkəməsini biz gördük və onun təəssüfü ilə qeyd eləyə bilərəm ki, nəyin ki bir partiya sədri, nəyin ki ictimai-siyasi fəal tövlükdə 1993-cü ildən bəri hazırki hakimiyyətin idarəçilik dövründə mən xatırlamuram ki, ə, hansısa siyasi məhbus, vicdan məhbusu bu müddət ərzində 10 ay ərzində 4 dəfə məhkəmə olunsun. Və əlavə xüsusda bu 4 məhkəmənin 3-ü sözünə görə, fikrinə görə, yəni ifadə azadlığı kontekstində olsun. Yəni mən belə bir təcrübə görməmişəm. Bu mənada Əli Əliyevin məhkəməsi, mən elə o məhkəmələrin qarşısında da dəfələrlə söylədiyim kimi, onsuz da ə, eybəcər görünən, ə, çirkin görünən Azərbaycanın hüquqi sifətini daha da ə, belə deyək də çirkinləşdirəcək deyə düşünürəm. Nəyə görə ə, bu xəbərdarlıqları biz real hesab elirik. Çünki təcrübədə təkcə bu səviyyədə yox, daha da ağır məzmunda biz hərəkətlərin, cinayətlərin şahid olmuşuq və ya görmüşük, görmüşük, oxumuşuq. Bu baxımdan Əli Əliyevə həmin zaman prezident administrasiyası tərəfindən verilmiş xəbərdarlıq biz tərəfindən narazılıqla qarşılandı. Nə demişdilər? Söyləmişdilər ki, əgər bizimlə hansısa bir siyasi uzlaşmada olmazsansa, ə, verilmiş təklifləri qəbul etməsənsə, günün birində sənə iynə vurub həyatdan məhrum eləyə bilərik. Ə, amma Əli Əliyev bu gün hələ sağdursa, məyənimdə buna bir şükür eləmək lazımdır. Hökumət istəsə bunu də eləyə bilər. Əvvəlcə dövrlərdə eləyib, çünki. Demək, Əli müəllimin Populyar siyasət üzrə biz Başa apellyasiya məhkəməsinin qarşısında idik. Xatırlayıram, sadəcə açıq keçirilməli olan məhkəmə prosesinə nəyə görə müdafiəçilərin ümumiyyətlə heç kimə yaxın buraxmaq istənmirdi. Biz buna təbii etiraz etdik. Açıq məhkəmə prosesini tələb elədik. Hətta biz xatırlayıram, o dövrdə müdafiə hüquqları insan hüquqları təşkilatı olaraq məhkəmə hüquq şurasının qarşısında açıq məhkəmə tələbi ilə aksiyada keçirtdik tam legitim və qanuni bir tələb idi. Xatırlayıram, məhkəmənin həyətində 7-8 polis məndə yerə yıxdı, təhqirlər, ağır söyüşlər. Amma onu da etiraf edeyim ki, mənim də ə, cavab vermək hüququm var idi. Hansı təhqirləri, hansı ağır ifadələri ünvanıma işlətdilərsə, eynisini və daha artığını da qaytardım özlərinə. Ə, yadıma gəlir ə, polis avtomobilinə zorla məni keçirdilər. Vətəndaş Vənkər partiyasının üzvləri də çox həyəcanla qarşıladı. Hətta çox emosional bir vəziyyət yaranmışdı, xatırlayıram. Dostlar məhkəmənin darvazasını sanki yerindən çaxtmaq istəyirdilər. Başa düşürəm də, çünki mühit vəziyyət o qədər ağırdı ki, qeyri-qanuni münasibətlər, zorakçılıq, repressiv tədbirlər o qədər həddini keçibdi ki, adamlar öz emosiyalarını bəraya bilmirsə bu başa düşüləndir. Dəfənə 1 saat, saat yarım sonra, bəlkə də daha az Bə, ə, sonra məni buraxdılar. Bölmədə ə, elə bölməyə çaptdım. Bölmənin rəisə söylədi ki, bəs azadsın. Ə, yəni normaldır da indi müəyyən hazırki fəaliyyət baxımından götürsək, harada bizim hüquq müdafiə fəaliyyəti ilə məşğul olmağımız baxımından götürsək, əslində bu yanaşmalar normaldır. Yəni bir halda ki, mən dəfələrlə nə söyləmişəm. Azərbaycanda mövcud sistem, üsul idarə, dövlətin siyasi sifəti olan hökumət polisin dəyəninin üzərində bəlgərar olsu. Bu bir gün bu dəyəninəş mövcud deyilsə, heç şübhəsiz ki, dövlətin bu siyasi sifətli hökuməti də mövcud deyil. Ona görə də polisə, xüsusilə də hüquq mühafizə orqanlarının bir qolu olan polisə bu gün hakimiyyət intihası səlahiyyətlər verib. Bir dəfədə görməmişik ki, biz e, polis hansısa qanunsuz hərəkətlərinə görə, xüsus, yəni siyasi güclərdən ötərə də söhbət, cəzalandırılsın. Həm də e, niyə də ki, cəzalandırılmalıdır? E, bir halda ki, ölkənin rəhbəri İlham Əliyev hələ uzun illər bundan öncə verilmiş suallardan birinə cavablayaraq bildirmişdi ki, məndən tələb edirlər e, qanunsuz hərəkətlər edən polisləri cəzalandırın falan. E, mən xatırlayıram, təxminən belə söyləmişdi ki, prezident bir polis belə cəzalandırılmayacaq. Buna yəni, cavab belə idi. Məsələn, Təcsə Ələliyev yox, bütün siyasi məhbusların azadlıqdan məhrum edilməsindən sonrakı etapda da məşəqqətlər, elə deyək də mərhumiyyətlər yaşaması artıq təcrübə əsasında götürsək, statistik hesabsızdır. Ələliyevdə ona görə bu bir il ərzində 4 dəfə məhkəmə olundu. Ona görə sağlamlığına, bəzən həyatına təhlükələr yaradıldı ki, hökumətin zaman-zaman ona etdiyi separat danışıqlara həcabı vermədi. Bilirsiniz, burada qanunsuz cəza tədbirindən əlavə bir də insanın siyasi proseslərlə məşğul olmaqdan çəkindirmək, sanki ümumi bir siyasi mühitdən iyrəndirmək məqsədi də var. Əli Əliyevdə bu müddət ərzində bunlar tətbiq edildi. Tək özündə yox, yaxınlarına biz artıq bu barədə Azərbaycan cəmiyyətinə məlumat da vermişik. Ailə üzvlərinin də bununla bağlı təzcidlər edildi. Hesab edirəm ki, VIP sədri bütün bu repressiv tədbirlər gələcəkdə onu gözləyəcək məşəqqətlər barədə özü bəri başdan məlumatlı idi. Çünki Əl Əliyevin 30 ildən artıq siyasi təcrübəsi var və hazırki siyasi hakimiyyətin antumeyasındı, gözəl bilir və bilirdi ki, bu hallarla rastlaşacaq. Ə, amma ə, belə deyək. Mən ümid edirəm, ümid edirəm ki, hökumət gec yatır, bütün qəsəm məhbuslar indi zamanda bizdan məhbusu Ələliyev barəsində ə, yəni ortada olan qanunvericiliyə uyğun olaraq bir addım atacaq. Yəni Ələliyevin azadlıq hüququ bir an öncə təmin olunmalıdır, çünki bu onun həm konvensiyon, həm də konvensional bir haqqıdır. Ümmətlə Mən ədalət naminə söyləməliyəm ki, prokurorluq orqanlarında kifayət qədər peşəkar, e, yüksək e, mövqelərlə seçilən istintaqçılar var. Belə 2011-ci ildə xatırlayıram, bərabər keçdiyimiz üzə yaxın istintaqçılar arasında e, böyük əksəriyyət həqiqətən də vətənnini, e, dövlətini sevən və qanuna və hüquqa e, meylli olan, onu əsas tutub fəaliyyət göstərən istintaqçılardı. Sonrakı etapda e, Hansı riyalklar qarşısında necə davranacağını da bilmirəm. Bu gün də hüquq mühafizə orqanlarında prokurorluqda ləyaqətli istinqaclar az deyil. Lemberanski barəsində isə çox təəssüf ki, bu ifadələri mən işdə bilməyəcəm. Şəxsən tanışlığım olmasa da, onun təcrübəsindən media vasitəsi ilə həmkarlarım, jurnalistlərin ə, ümumiyyətlə repressiyaya uğrayan tənqidçilərin dilindən çox eşitmişəm. Harada ə, Siyasi yüksə malik olan cinayət təqibləri olubsa, Lemberanski oradan boylanıbdı. Sanki bu əmrə bir müntəzir hazır vəziyyətdə olunmuşdu. Xadice İsmailin, Leyla Yunusun və digər belə cinayət işləri üzrə Lemberanskinin adı bizə bəllidir. Ağır cinayətlərə dair İstintaq İdarəsində işlədiyi dövrlə bağlı və əvvəlki onun belə fəaliyyəti hazırda rayonlardan birində prokuror olaraq irəli çəkilməsini əslində şərtləndirdi. Bilirsiz, mən deyim, butikləri müəyyənləşdirirlər və necə meydana çıxarırlar. Tutanım, trakurluqda hər bir şəxsə məsbu siyasət, ağırlı, cinayət təqiblərini, istintaqlarını həvalə edib tapşırmırlar. Burada insan tipi, xasiyyət, xarakter mühüm rol oynayır və bu Lemberanski və onun kimilər sanki daha da önə çəkilir ki, bütün göstəriciləri və təlimatları canlı başının yerinə yetirisində. Əslində bu president tarixdən qaynaqlanırdı. Biz təcrübəyə baxsaq 30-cu illərdə Operiya, Stalin, Vuşinski təcrübəsini götürsək, o dövrdə də baxın bu belə adamları verirdilər qabağa. Əgər onlar etimadı doğruldurdularsa, qısa müddətdə irəli çəkildirdilər. Məsələn, biz xatırlayaq nəyi? 2003-cü ildə hələ 2000-dən qabaqda dövlət başçısının hakimədə gəldiyinlərdə o oktyabr məhbuslarının istintaqını həmin dövrdə istintağı aparan, dövlət ittihamını həyata keçirən prokurorların hər biri çox qısa müddət sonra yüksək mərtəbələrə çəkildilər, rütbələri qaldırıldı, ə, idarə rəisləri oldular və s. Ə, yəni bir sözlə qısaca onu ifadə edim ki, xüsusilə də hüquq mühafizə orqanlarında ə, idari şəkilmək üçün belə təlimatları, direktivləri, göstərişləri fərqi yoxdur, qanuni və qanunsuz olsun icra etmək, əmrə müntəzir olmaq hər halda belə götürək də mühüm rol oynayır. Lămbaranskida onlardan biri indi bundan sonra o idarə rəisidə ola bilər, baş prokuror müavinində təyin oluna bilər. Keçmiş rəhbəri Zakir Qarolov kimi daha da irəliyə çəkilə bilər. Çünki Azərbaycan reallığıdır bu. Müasir Azərbaycan tarixində bu rekord sayılacaq bir e, siyasi məhkəmədir. Siyasi motivli məhkəmədir. E, mən e, təcrübəli həmkarlarımdan, hüquqçulardan da maraqlandım. Bəlkə düşündüm ki, mən elə gəlir və əvvəlkilərdə ola bilər qısa müddət tərziində bir neçə dəfə məhkəmə tarixləri olsun. Düzdür, indi 1-2 dəfə e, ancaq siyasi düşdaqların e, tezə çəkdigi müddət tərziində repressiyaya məruz qalması faktını biz bilirik üçün. Amma Əli Əliyev təcrübəsi hələ ki bir incdir. 10 ay ərzində 4 dəfə məhkəmə olunubdu və işin daha da ağır tərəfi budur ki, bu 4 məhkəmənin 3-ü ifadə azadlığı kontekstində realizə olunan demək təqibdir. Bu baxımdan bəli, əlbəttə Əli Əliyevin bu işləri heç şübhəsiz ki, Avropa İnsan Hüquqları Məhkəməsində o e, doğru hüquqi qiymətini alacaq zaman ətibarıyla. Həm də elə tarixi bir e, mövzudur. Həqiqətən gələcək nəsillər heyrat ami surətdə bu səhifələri oxuyacaq. Bir partiya sədri sözünə fikrinə görə yox, ehtimalına görə, ehtimalına görə 10 ayda 4 dəfə məhkəmə olunub. Bir siz e, mən açıq danışacağam. Hə? Əli Əliyevlə bizim e, ümiyyətlə şəxsi münasibətlərimiz də var. Biz e, siyasətdən kənarda zaman-zaman söhbətləşmişik, dətləşmişik. PIP sədri Əli Əliyevin bir siyasi institut olaraq zaman ətibarı ilə dialoqa bir etibarı var idi. Və hökumət də ötən illərdə müxalif təşkilatlarla dialoqda olması ilə bağlı, dialoqun həyata keçirilməsi ilə bağlı təşəbbüslər etdi. Həmin dövrdə mən xatırlayıram, Bibsədri Ələəliyevdə hökumət nümayəndələri, daha doğrusu Prezident Administrasiyasının şöbə müdiri Ədalət Vəliyevlə görüşləri oldu. Və sonradan partiyalı olaraq həm VİB, həm də Ələəli Əliyev bu dialoqun zaman ətibarı ilə əhəmiyyətsiz bir proses olduğunu gördü, təşkil edilmiş proseslərdən kənara. Görünür, Ələəliyevin belə bir qəti qərarı partiyanın aydın bir pozisiyası hökuməti qıcıqlandırdı. Onlar hesab edirdilər ki, yeyqin təşəbbüs edilibsə istisnasız olaraq bütün siyasi tənqidçilər dialoqda iştirak edə bilmərdilər. Hərçəkin ki, bu prosesə indi mən hüquqçuyam, siyasətçi deyiləm, dialoqdan başqa istənilən bir ad vermək olar. Yəni belə bir dialoq siyasi süreç olaraq adlandırmaq əslində mümkün deyil. Əsas mənim onunla əlaqələndirirəm. Bir də Ələ Əliyev Son illər ərzində çox ciddi sürətdə e, siyasi xadim olaraq, partiya sədri olaraq e, tənqidçi bir vəziyyət ortaya qoyurdu. Ümumi fikirlərdən, e, ümumi ritorikadan başqa həm də e, Əli Məmməd mən xatırlayıram, elə burada canlı yayımlarda e, faktoloji əsaslara söykəndən çıxışlar qururdu. Ölkənin sosial iqtisadi bloquna dair çox ciddi bir tənqidlərin içərisində idi, sənədli tənqidlərin içərisində idi. 3-cü bir <coughs> səbəb də ondan ibarətdir ki, Əli Əliyev bu fikirləri, bu çıxışları zaman ətibarı ilə boş-boşuna etmirdi. Adamın kifayət qədər autoriyası yaranmışdı və o həbsinə qədər canlı sürətdə çıxış edərkən 7.000-8.000 insanın qarşısında fikirlərini çatdırırdı və bu gedərək artı-artı da davam eləyirdi. Mən izləyirdim. Görünür, bu da hökuməti Əl Əliyevin barəsində sərt, ə, lakin belə ə, ağır bir qərar verməsinə sövq edibdi. Bununla əlaqələndirə bilərəm. Bilirsiniz, mən bu prosesə adlı baxımdan yox, subyektlər baxımdan yox, bir insional yanaşmanı önə çəkirəm. Bu yanaşma nədir? Azərbaycanda bu gün hakimiyyətlərin arasında balans mövcud deyil. Məhkəmələr, İstintaq korpusu bu gün çox təəssüf ki, siyasi hakimiyyətin davamı kimi daha çox diqqət çəlbir. Hakimlər isə təbi verilmiş göstəricilər əsasında, ələ hazırda siyasi motivli təqiblərdə qərar verirlər. Yəni mən xatırlamıram ki, hələ bu illər ərzində Siyasi məhkusların, bizdə məhkusların işində hansısa hakim öz sərbəst hüquq düşüncəsi ilə, daxili inama, qüvvədə olan qanunvericilik normasına uyğun olaraq bir qərar versin. Yalnız bir istisnanı biz ə, deyə bilərik, Ədalat naminə Xalq Cephesi partiyasının bu gün siyasi düstəqeyatı yaşayan, ə, demək Ağıl Hümbətovun əvvəlki illərdə bir işini biz xatırlayaq. Onun ə, demə, ə, deməli dispanserə etap olunması ilə bağlı ə, ruho psixiki problemləri güya əsas gətirib dispanserdə məcburi müalicə keçməsi ilə bağlı məhkəmə qərarı var idi. Növbəti dəfə Sabunçu rayon məhkəməsi hakimi e, Samir müəllim. Soyadını unutmuşam. Samir müəllim e, qərarı e, adədalətli oldu və o hesab etdi ki, adamın dispanserdə saxlanılması qanunaziddir. Hətta e, mənə çatan məlumatlara görə həmin dövrdə hakim Ə, belə bir hərəkət edibdi. Bu artıq həqiqətən də bir çox insanpərvər bir humanitar hərəkətdir. Yəni Sam, e, deməli e, Hümbətovun e, Aqil Aqil Hümbətovun dibinə yol xərci də qoyubdu. Aqil kim idi ki? Aqil əslində zibil daşmaqla ağır həyat şəraiti içində yaşayırdı və ailəsini e, məs bu prosesdə bu işdə əldə etdiyi qazant hesabına dolandırırdı. Baxın, hakimin e, belə bir ədalətli qərarı onun bir gün sonra hakimlik mantiyasını çıxarıb təhlil verməsi ilə nəticələndi. Yəni uzaqlaşdırdılar həmin hakimi. Belə bir təcrübəni mən xatırlayıram. Başqa mən xatlamıram ki, hansısa bir ə, hüquqçu hakim ədalətli bir qərar versin. Bir gəlməşdən bir misal çəkin. Bizi izləyən dostlar bunu maraqlı izləyəcək. Mən özüm həbsdə idim. Müdafiəçilərim kasasiya şahidi vermişdi. Məni etap elədilər ali məhkəməyə. Hakimlərdən biri Gülzar xanım idi. Mən həmin hakimi tanıyırdım və daha əvvəllər də fəaliyyəti ilə tanışlığımız var idi. Hətta bildiyim qədər illə atanla da uzun illər münasibətləri olan bir hakim yüksüsü idi. Mən deməli Elçin bəy orada çıxış edərkən xitab etdim hakimlərə, bildirdim ki, digər hakimləri tanımıram, amma Gülzar xanımı tanıyıram əgər onun öz şəxsi istəyinə, iradəsinə ə, bağlı olsa, mən inanmıram ki, açıq-açar mənim baramda belə bir qanunsuz qərar qabiliyyəti var. Ona görə yox ki, hansısa bir münasibətlər, hansısa bir belə deyək də ə, şəxsi, fərdi münasibətləri var. Ona görə ki, adam açıq-açar görür ki, mən burada ə, şərə ə, məruz qalmışam, şərliyiblər və bu gün tam qanunsuz əsaslarla məhkəmə olunuram. Bu sözləri dedikdən sonra Gülzar xanım gözlərini ə, gözlərindən yaş gəldi, ağladı, başını endirdi aşağı və bunu mən elə hesab etdim ki, təkcə mən ə, belə deyək də qeyd aldım. Sonradan baxdım ki, bəs tanınmış jurnalist Ramin Deko həmin o məhkəmədən sonra sosial şəbəkələrdə paylaşım edib bildirmişdi ki, Rəfətin bu xitabından sonra hakim Ruzar xanın başını aşağı salıb sağa sola başını belə belə deyək də ağladı. <laughs> belə hallar da olubdu. Çox təəssüf ki Ələ Əliyevin işində beynəxəf reaksiyalar yeterli olmadı və biz müdafiə xəttinin həm təsəssürləri olaraq zaman-zaman keçirdiyimiz gör görüşlərimiz zaman xüsusilə vurğulamışıq ki, VIP sədrinə qarşı Soncbeyinə xaq müstəbədə ARSC-li hissəndə bir e, münasibət var e, və onu da nəzərə almaq lazımdır ki, bayaq qeyd elədiyim kimi Əli Əliyev 1 il də deyil də, yəni 10 ay ərzində 4 dəfə məhkəmə olunsun, onun 3-ü ifadə azadlığına aid olsun, biri isə şəxsətəlehli olan cinayətlər e, kateqoriyasına aid olsun. E, Nəyükü adekvat deyil də, ümumiyyətlə mən baxdım ki, beynəxəq reaksiyalar yox atay. Bu çox təəssüf doğuran bir haldır. Onu da açıq demək lazımdır ki, ölkənin daxilində də müəyyən mərkəzlərdən e, əsas vasitələrlə məşğul oldular. E, siyasi motiv mahiyyət qaldı bir kənarda. Kimin Ələəliyevdən xoşu gəlmirsə, kimin ondan hansısa e, ayrıda götürülmüş halda problemləri varsa, bunu qərəz donuna belə deyə də bücüb beynəxalq təşkilatlara təqdim etdilər filan. Amma e, mən hesab etmirəm ki, bunlar Ələəliyevə qarşı beynəxalq reaksiyaların bu şəkildə ormasını doğurmalı idi səfiliklər var. Xüsusilə də Qərb və Avropa ölkələrində fəaliyyət göstərən diplomatik korpusu var, nümayəndəliklər var. Həmin bu diplomatik korpus korpus nümayəndələrinin bir vəzifəsi də odur ki, ölkənin daxilindəki olan siyasi sürəci, repressiv tədbirləri, təqibləri, ictimai fəalların, aktivistlərin, partiya sədrlərinin vəsair işlərini monitorinq edib, nəzarətdə saxlayıb, məruzələr, reportlar təqdim ediblər. Mən düşünürəm ki, həqiqətlər əslində aşkar idi dərsə Əli Əliyevlə bağlı yox bir cümləylə ifadə edim. Ölkənin daxilində kifayət qədər sərtləşmiş hüquq siyasətinə dair çox təəssüflənirəm ki, beynəlxalq siyasət güc mərkəzləri, insan hüquqları ilə məşğul olan hüquq -hü müdafiə təşkilatları, təbii ki, beynəlxalq menyadı, Qərb və Avropanın institutları bu gün ən azı belə deyəkdir, deyək də yumşaq desək adekvat reaksiya vermirlər. Bunun da səbəbləri var. İndi bu mövzu təbii ki, buralıq deyil. Hansısa iqtisadi, enerji və sair maraq və mənfəət var. Hər halda təəssüf doğuran haldır. Çox təəssüf doğuran haldır. Mən bilmirəm indiki halda özümü uğurla ifadə edə biləcəyəm yoxsa yox. Mən düşünürəm ki, Azərbaycan cəmiyyətli siyasi cəmiyyət deyil. Müəyyən məyanda daha çox sosial, iqtisadi bir toplumuq. Yəni Ağır bu günkü reaksiyalara Azərbaycan cəmiyyətinin ətrafda baş verən repressiv tədbirlərə, təzyiqlərə, bəzi hallarda qeyri-insani rəftarlara, işkəncələrə ləyaqətə çatadan davranışlara ə, reaksiyalarına baxırıq və təəssüflənirik, görürük ki, sadəcə Azərbaycan cəmiyyətinin vecinə deyil, eyninə deyil. Bunun üçün siyasət ilə məşğul olmaq lazım deyil, bunun üçün sadəcə olaraq ə, müəyyən mənada məsulətli olmaq vacibdir ki, vətəndaş məsələləri söhbətidir. Bu baş verənlərə qarşı reaksiya verəsən. Reaksiya da mən demirəm ki, feilən yığıncaqlar sərbəst toplaşma halında yığıb etirazlar bəsər. Sosial şəbəkələrə baxırıq, trendlərə diqqət edirik və Azərbaycan cəmiyyətinin nələrə daha çox maraq göstərdiyini görürük və təəssüflü ilə qeyd edirik ki, sözünə, fikrinə, məsləhinə, ideyasına, əqidəsinə görə çox ağır şəkildə əzilən kəsimə dair Azərbaycan cəmiyyəti laqeyt münasibət ortaya qoyur. E, hansısa tutalım ki, indi əyləncəvi xarakterli bir işdə günlərlə e, gündəm olur, ya da ki, e, belə götürək də e, ictimai marağa layiq olmayan bir mövzu e, günlərlə, bəzən həftələrlə e, gündəliyimizi təşkil edir, belədir. Bu ondan irəli gəlir, yenə deyirəm, <coughs> bir səbəbləri var da hər bişə. Şey. Azərbaycanda vətəndaş cəmiyyəti insusional olaraq yəni sıradan çıxarılıbdır ə ictimai sektor, hüquq müdafiə təşkilatları, azad media üçün bu gün çox ciddi sürətdə əngellər var. Həttindən artıq ciddi əngellər var. Hökumət isə bax hazırki bu məqsədə nail olmaqdan ötrür. Sadaladığım yadıma o bu gəldi də, mediadır, hüquq müdafiə təşkilatlarıdır, vətəndaş cəmiyyətini üzvlərdir. Bax bu mərkəzləri bir-bir çox ciddi sürətdə tam sıradan çıxartmasa da, amma çox ciddi sürətdə zədələdikdən sonra cəmiyyəti bu vəziyyətə çatdırıb mənim fikrim yoxdur ki, Əli Əliyev özü də tezliklə azadlığa çıxacaq. İndi hökumət elə düşünür ki, ümumiyyətlə onun niyyəti budur ki, bir cəza adam sonra ə, sərt formada təzandırdıqdan sonra azadlığa buraxmaq olar. Çünki bayaq qeyd elədim də mən fikirlərimi izah edərkən, çox təəssüf ki, Azərbaycanın ictimai-siyasi, hüquqi münasibətlər sistemini Ə, qanunvericilik bu gün tənzimləmir də kimlərinsə siyasi etirazı, kimlərinsə siyasi qeyrizi, çox təəssüf ki, bu gün münasibətlər sistemini tənzimləyir. Əli Əliyev də mən bunu ə, tam açıq formada dəfələrlə söyləmişəm ki, bu gün ali icra hakimiyyətinin siyasi hiddətinin qurbanıdır. Belə düşünürəm. İndi bu hiddət, qəzəb, qeyls nə zaman soyuyacaq, onu deyə bilmərəm, amma hər halda insanlıqsa bu bir zaman soyuyacaq, çox çəkməsin. <laughs>